Qarabağımızdan danışdıq, onu da vurğulayaq ki, doğma Qarabağımızın mədəniyyətindən də danışırıq, mətbəxindən də danışırıq, oradan gələn məhsullardan da bəhs eləyirik. Hazırda bal görürsüz, Aynur. Həqiqətən də iştah gətirən bir bal deyil. Hadrut balıdır, əziz dostlar. Təsəvvür edirsiniz, hadrut balı gəlib düz bizim studiyamıza. Və bilirsiniz ki, Bakıda arıçılıq məhsullarının 23-cü Respublika sərgi satış yarmarkası keçirilir, davam edir və bizim arıçılarımız buradadılar, bizim studiyadadılar. Telman Musayev gəlib. Hoş gəlmişsiniz, Telman Məm, sizi salamlayırıq. Və Hikmət Əliyev də buradadır, Biləsuvardan. Hoş gördük. Necəsiniz, əhval olunuz, necədir? Çox sağ olun. Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar da, izləyicilər də salamlayırıq. Bir xoş təsadüfdür ki, bugün Hadrutun azad olunması gününə təsadüf elədi. Bəli. Mən Allahdan bütün şəhidlərə rəhmət. Qazilərimizə can sağlığı diləyirəm ki, onların sayəsində biz o torpaqlara qayıtdıq, eləcə də təsərrüfatlarımızı yerləşdirə bildik. Sizə də təşəkkür edirik dəvətinizə görə. Biz təşəkkür edirik sizə. Çox sağ olun. Gəldiyiniz üçün bu dadlı, təyamlı məhsulları bizdən bölüşdüyünüz üçün bugün baldan danışacaq. Ümumiyyətlə, bal çeşidi çoxdur. Abbas ağa, mən bugün eşitdim və bildim ki, bal sən demə arının istehsal elədiyi sonuncu məhsuluymuş. Ona qədər nə qədər arın... Maraqlı ki, birinci məhsulu hansıdır? Arı südüdür. Birinci məhsulu arı südüdür. İkinci yerdə güləm və propolis bölüşürlər. Yəni, o biraz mübahisəli məsələdir. İkinci yerdə Pergadı deyirlər, güləm yoxsa propolis. Hər halda Hikmət müəllim o barədə daha ətraflı məlumat verəcək. Buyurun, Hikmət müəllim, sizdən edirik. Təşəkkür edirəm, dəvətiniz üçün çox sağ olun. Yəni, bal barədə də çoxlu yanlışlıqlar var. Yəni, məndən soruşanda balı necə tanımaq olar? Mən iki faktor deyirəm, yəni insan faktoru və laboratoriya. Digər bal yoxlamaları mən heç birisini qəbul edirəm və hər... Onlar qəbul olmuş olsaydı, ədəbiyyatlarda olardı və təsdiqini tapardı. Arıçı faktoru və laboratoriya. Demək, biz bal alanda qalır arıçının vicdanına da ki, nə dərəcədə təmiz baldır. Çünki başqa variantda ancaq laboratoriya. Arıçılardan, məsələn, balın xarranması və xarranmaması. Bu barədə də çoxlu yanlışları var. Yəni, belə deyək də, bal xarranır və yaxız xarranmayar. Buna bir mənalı cavab vermək olmur. Belə deyək də, tez xarlanan və gec xarlanan ballar var. Bu da arının balın tərkibindən asılıdır. Yəni, bu demək deyil ki, bala qatqı olunub, hə? Xeyr, xeyr, xeyr. Demək, xarlanma prosesi balın üst hissəsində baş verir və balın dibinə çökür və aşağıdan yuxarı xarlana-xarlana gelir. Semtəbr ayında da xarlanan ballar var, növbəti ildə xarlanmayan ballar var, hətta 5 il xarlanmayan ballar var. Ona görə, yəni, bunlara bir diqqət eləsin. Bütün olaraq ki, o balı tanımaq mövzusunda da müxtəlif üsullar ola bilər. Hər hansısa bir sadə üsul varmı biz gedəndə bilək ki, bu bal təbiidir yoxsa? Onu Hikmət müəllim vurguladı. Mən çox xahiş eləyərdim bal sevərlərdən, alıcılarımızdan ki, bu primitiv üsullara meyil eləməsinlər. Ən yaxşı üsul nədir? Arıçınızı tanıyacaqsınız. Arıçının vicdanı, arıçı vicdanı və orqanoleptik müayinə, laboratoriya. Məsələn, pambıq, türfəng, çimişqa və günə baxan. Bu ballar çox tez xarır, hətta kristallaşır. Bu, o demək deyil ki, o saxta baldır. Məsələn, sitrus meyvələri, qaratikan, cökə, dağ çəmən balları bir qədər gec xarır. Məsələn, adam var ki, deyir ki, bu xarır, bu saxta baldır. Əvvəla saxta bal olmur, o şirə ola bilər. Balla saxta demək olmaz, bal elə baldır. Və yaxud deyir ki, bal xarramadı, saxtadır. Qətiyyən belə bir fikir yoxdur, qətiyyən. Yəni, o zonadan və yenə təkrar edilən bitkilərdən asılıdır. Arının gətirdiyi nektardan. Bir də ki, balın tərkibində fruktozanın, qlukoziya olan nisbəti və onu da xüsusi vurğulamaq istəyirəm ki, balın xarlamağı onun təyinatı və təminatıdır. Alıcılarımız heç vaxt xarlı baldan qaçmasınlar və qorxmasınlar ki, bu... Yəni, xarlayıb, burada nəsə bir saxtakarlıq olar. Qətiyyən belə bir fikir yoxdur. Bəs yaxşı, məsələn, deyirik ki, Biləsuvar balı və hadrut balı. Bunları fərqləndirən nəsə olur, yoxsa ki, elə bal-baldır, deyirsiniz? Yəni, dadında ciddi bir fərq hiss edə bilərikmi? Əlbəttə. Hikmət müəllim də o barədə daha dolu məlumat verəcək. Məsələn, Qarabağda endemik bitkilər var, özünə məxsus. Hər bir bitkinin özünə məxsus ətri var, dadı var. Arı saxlandığı ərazidən asılı olaraq, balın ətri, dadı, tərkibi və rəngi dəyişir. Bu, aksiomadır. Məsələn,
Əgər arıxana yerləşibsə burada 6 kilometr radiusda, indi bəzən ayrı sortlar da gətirir, 7-8 kilometr radiusda uçuşlar eləyir. Orada nektar verən nə qədər bitki varsa, arılar ona oturur və nektar gətirir. Təbii ki, cökü ilə qaratikanda və yaxud bir yandan akasiyada fərq olacaq. Nə deyək ki, digər məhsullarda alma ilə üzüm fərqlənirsə, eləcə də bitki nektarları bir-birindən fərqlənir. Ətri də onun həmçinin. Yəni, alıcılar da damaq dadına uyğun bal seçirlər. Bu ətirdədir, saxtadır, belə təkrarlayan bu belədir. Qətiyyən belə bir şey yoxdur. Necə ki, insanlar fərqli geyinir, fərqli düşünür, xarici görünüşümüz fərqlidir. Eyni zamanda damaq dadımız, yəni ağız dadımız da fərqlidir. Bir adam cökə balını sevir, digəri qaratikan balı. O monoflor deyilən bir şey ümumiyyətcə yoxdur, o çətin məsələdir. Məsələn, 1 kilo balı 100 yerə bölsək, onun 50-si, hətta indiki cədvəllərə görə 45-i cökə nektarı, yerdə qalanı yüzlər də digər nektar deyirsə, ona cökə balı adı vermək olar. Yəni, o dominantlıq təşkil edir də, yəni üstünlük, faiz etibarından üstün nektarı orada cökə təşkil edir üçün dadı, rəngi o birləri özünə ram edir. Digərində qaratikan. Bir də var poliflor, məsələn, balın tərkibində nə qədər daha çox çiçəyin, gülün, nektarı varsa, bal o qədər zəngin hesab olunur. Mən arzu eləyərdim ki, bütün alıcılarımız, eləcə də digər insanlarımızın həmişə süfrəsində bal olsun. Həm qida kimi, həm necə deyirlər, bir dərman kimi həmişə baldan istifadə eləsin. Həm də diliniz şirin olacaq da, həmişə. Məlim, əlavəniz var. Balın rəngi və dadı çiçəklərə məxsusdur, onu da qeyd edeyim. Məsələn, tünd ballarda mikroelementlər daha çoxdur. Açıq ballarda antiseptiklik daha çoxdur. Yəni, bunu vurulmaq istəyirdim. Və balda bilirsiniz, həm də enzimlər var. Həzm prosesinin çox əhəmiyyətlidir. Yəni, çox əhəmiyyətli mikroelementlər var. Yəni, çiçək qrupu azdır balda. Bir də bal necə yeyilməlidir? Necə yeyilməlidir? Nə mənada çürəm? Ac qarınam və yaxud da ki, biz, məsəl üçün, yağ, bal, çörək eləyirik, yeyirik, bu doğrudur mu? Yoxsa ki, sadəcə balı qəbul etmək lazımdır? İndividual yanaşma lazımdır. Yəni, ən çox xeyir verir suda qarışdırıb, isti illik suda qarışdırıb içmək. Limon sıxmaq vacibdir, bunu da işitmişim. Ola da bilər, olmayacaqlar, vacib deyil. Olar, limon da olar. Demək, ac qarına qəbulləyəndə öd yollarını yor, 7 dəqiqə qana keçir, yəndə 13 dəqiqə qana keçir. Suyuna qəbulləyəndə 7 dəqiqə qana keçir. Və o da qaraciyərdən keçir, qaraciyərin fəaliyyətini yaxşılaşdırır, böyrəyin fəaliyyətini yaxşılaşdırır və enzimlər düşür işə, orada həzm prosesini elə gözəl, hətta qalıq qidalar belə həzm eləyir. Məhsullar var masanın üzərində. Mən vaxt məhdudiyyətini nəzərə alıb istəyirəm ki, onlar haqqında da qısa olaraq bizə məlumat verəsiniz. Burada çiçək tozudur, ara müxtəlif çiçəklərdən əyana yığıb gətirir, biz xüsusə qurğu qururuq, orada toplayırıq. Onu da deyim ki, Azərbaycanda ən çox çiçək tozu istehsalçıyıq. Bu il komanda olaraq 4 ton, özüm bilsə ton yarım çiçək tozu yemişəm. Yəni, bundan sonra xaricdən çiçək tozu gəlməsi azaldı. Və bunun tərkibi haqqında danışmaq istəyirəm. Bunun tərkibində bütün vitamin qrupları demək olar var. Makro mikroelementlərdir, amin turşularıdır və minerallardır. Və mən deyərdim, sağlamlıq üçün çox əhəmiyyətli orada mikroelementlər və minerallar var. Adicə, orqanizmdə mis normada olmayanda dəmir nə qədər çox olursun, qan əmələ gəlmir. Sink mikroelementlər deyirəm, demək az olunda və yaxud mədə turşusu normada olmalıdır, 1-3 arası olmalıdır, yoxsa onu həll eləyə bilmir. Bu da dürüstdür, prostat üçün və hormonlar balansı qorumaq üçün çox əhəmiyyətlidir. Məsələn, maqneziyum olmadan və yaxud normadan aşağı olanda kalsiyum ərimir. Həm turşu qələbi balansı, kalsiyum qanda belə ərimir və B vitamin qrupları ərimir və kortizolun inkişafının qabağıdır. Bu, stres hormonudur. Bu da insanlar var ki, məsələn, yata bilmir, burada kortizolun artmasından stres faktorudur. Teyman müəllim və Hikmət müəllim, biz sizi arıçı olaraq dəvət eləmişik, amma görün, nə qədər dərin biliklərə sahibsiniz. Bu çox vacib məsələdir. Bəli, ən o deyim var, ən yaralı yerimiz budur ki, məsələn, arıçıya tək arı saxlayan kimi baxmaq olmaz. Hal-hazırda sizin də qeyd edildiyiniz kimi 23-cü bal yarmarkası keçirilir. Onun ən üstün cəhətlərindən biri odur ki, alıcılar birbaşa arıçı ilə ünsiyyətdə olur. Öz istədikləri, sevdikləri regionun arıçıları ilə görüşürlər, ağız dadlarına uyğun
bal seçirlər, yeyirlər. Yarım arkamıza mən dəvət edirəm, fürsətdən istifadə edib gəlsinlər. Arıçılarımızla həm söhbət olsunlar, belə maraqlı məlumatlar əldə eləsinlər. Hikmət müəllimin sözünə onu da əlavə eləmək istəyirəm ki, mədə turşuluğundan qeyd elədi. Qətiyyən mədə turşuluğu yuxarı faizdə olan insanlar baldan az qadına istifadə eləməsinlər. Bu tövsiyə olunmur. O turşuluğu artıra bilər. Amma məsələn, onu da deyim ki, enzimlər Hikmət müəllim dedi. Məsələn, olur, biz bir millət olaraq qarışıq yeməkləri, ət yeməklərini çox sevirik. Nə vaxt ki, elə qidalandılar, bir çay qaşığı və yaxud iki çay qaşığı yeməkdən 5 dəqiqə, 3 dəqiqə sonra bal qoysunlar ağızlarına, görün nə gözəl həzm edəcək. Yəni, yedikləri çox yaxşı canlarına yatacaq el dilində. Mən arzulayıram ki, hər birimizin qarşısına sizin kimi arıçılar, bax, belə savadlı, hər şeydən məlumatlı arıçılar gəlsin. Abba, sana balı da qoymuşsan qabağa, açar bir ətrinə baxardı. Dadmaq lazımdır onu. Ətrini qoxlamaq yox, dadmaq lazımdır onu. Ətri də xeyli uzaqdan hiss olunur. Çox sağ olun ki, bizdən bərabər olduz. Qonaqlarımız Selman Musayev, Hikmət Əliyev idi. Yenidən görüşəcəyik sizlə. Biz sizlə yenidən görüşəcəyik. Mütləq şəkildə. Sizə uğurlar arzulayırıq. İnşallah. Təşəkkür edirəm. Fasiliyə ayrılırıq. Ardından isə Sabahın Xeyir Azərbaycan proqramı davam edəcək. Özünüz bizdə olsun. Günaydın.